Bilirik ki, peşəkar pizzalar xüsusi daş sobalarda bişirilir. Bəs ev sobasında o effekti əldə etmək üçün nə etmək olar? Gəlin izah edim. Bunun üçün əvvəlcə yumşaq yoğurduğumuz xəmir çox yaxşı mayalanmalıdır. Həcmi ən az 2 qat artana qədər ilıq şəraitdə gözlədirik. Bu arada sos üçün də ərzaqları qarışdırıb su ilə durultdum ki, rahat yayılsın. Mənə görə sos pizzanın dadını peşəkarlaşdıran əsaslardan biridir. Xəmirə və sosa aid olan bütün ərzaqları açıqlamada qeyd etdim. Mayalanmış xəmiri 2 hissəyə böldüm və kündə hazırladım. Bir qədər də kündə şəklində mayalandırdıqdan sonra yaymağa başladım. Oxlov istifadə etmədim, yayarkən biraz un, biraz da manna yarmasından istifadə etdim. Xəmirin ortasını mümkün olduğu qədər incə, kənarlarını isə müəyyən qədər qalın saxlayırıq. Xəmir üzərində dəliklər açıb əvvəlcə sosu, daha sonra digər ərzaqları yerləşdiririk. Kənarlarını da zeytun yağı ilə incə yağladım ki, daha yaxşı qızarsın. Sobanı əvvəlcədən ən yüksək dərəcəsində isidirik. Sobadan çıxarkən üzərinə əlavə etmək üçün fərqli maraqlı sos hazırladım. Yüksək dərəcədə kənarları yaxşı qızarana qədər 10-15 dəqiqə bişirdim. Çıxarıb üzərinə ağ reyhan, hazırladığım sos və kaperslər əlavə edərək təqdim etdim. Üzərindəki ərzaqlar tamamilə zövq məsələsidir. İstədiyiniz şəkildə hazırlaya bilərsiniz. Mən 2 fərqli şəkildə hazırladım. Bu xəmir reseptini də çox bəyəndim. Hər kəsə tövsiyə edirəm.